Sentyabrın 4-də Serbiya prezidenti Aleksandr Vučić Azərbaycanın Asfirt şirkəti tərəfindən inşa edilən Şabat-Sloznitsa avtomobil yolu ilə tanış olub. Serbiyanın başçısı jurnalistlərlə söhbəti zamanı öz təəssüratlarını bölüşüb. Azvirt öz işini sadəcə mükəmməl şəkildə yerinə yetirir. Belə fantastik işə görə onlara təşəkkürümü bildirirəm. Onların işçiləri hər bir layihə sahəsində layiqli çalışırlar. Biz bu işi tam maliyyələşdiririk. 12 illik təcrübəm məni əmin edir ki, Azvirt bizim layihələrimizdə çalışan iki ən yaxşı şirkətdən biridir. Xahiş edirəm Azərbaycandakı bütün dostlarımıza ən xoş arzularımı, eləcə də qardaşım və dostum İlham Əliyevə şəxsi salamlarımı çatdırasız. Uzunluğu 54,5 kilometr olan Şabat-Sloznitsa avtomobil yolu son dərəcə vacib layihədir. Belə ki, bu yol Qərbi Serbiyanın məskunlaşdığı ərazilərlə əyalətin paytaxtı olan Serb Respublikası arasında səyahət vaxtını əhəmiyyətli dərəcədə azaldacaq. Serbiya prezidenti jurnalistlərə Şabat-Sloznitsa avtomobil yolunun bu il dekabrın 15-də açılacağını deyib. Xatırladaq ki, 2012-2016-cı illərdə Azərbaycan dövlətinin dəstəyi ilə xaricdə fəaliyyət göstərən Asfirt şirkəti Lik Prelina avtomobil yolunun Serbiya və Montenegronu birləşdirən 11 nömrəli dəhliz hissəsinin tikintisini uğurla başa çatdırıb, 2023-cü ildə istifadəyə verib. Şirkət Belqrad ətrafında dairəvi yol və hazırda konsorsium tərəfdaşları ilə birlikdə Bosniya və Hersegovinada Brandyuk-Ponirak yolunun tikintisini həyata keçirir. Azvirt şirkəti Balkan yarımadasında həyata keçirilən layihələrlə yanaşı, Azərbaycanda Yaşma kəndindən Siyazən rayonuna dək olan Bakı-Quba Rusiya Federasiyası ilə sərhəd yeni avtomobil yolunda 60 kilometrlik ödənişli hissə tikib. Eyni zamanda şirkət Qarabağda aparılan bir çox tikinti işlərinin əsas iştirakçılarından biridir. O cümlədən bu şirkət 2021-ci ildə rekord 8 ay ərzində Füzuli Beynəlxalq Hava Limanını, 2022-ci ildə isə Zəngəzur İqtisadi rayonunun tərkib hissəsinə çevrilən Zəngilan Beynəlxalq Hava Limanını tikib istifadəyə verib.